Dinler Akademiyası Nesimi adına Dilçiliği Üstünde təşkil olunan elmi seminarda Hacettepe Üniversitesi'nin profesörü, Sözlük Bilimi Uygulama ve Araştırma Merkezinin sədri Şükrü Haluk Akalın Türk Dili Tarixində Güneş Dil Nəzəriyyəsi, Dünəni ve Bugünü adlı məruzə ilə çıxış edib. Bildirib ki, bu nəzəriyyə Türk dilinin dünya tarixindeki ilk dillerden biri olduğunu müdafiə edir. Güneş Dil Nəzəriyyəsi 1930-cu illərdə Mustafa Kemal Atatürk tərəfindən dəstəklənib və inkişaf etdirilib. Qeyd edib ki, dilin mənşəyinə dair qədim dövrlərdən bəri səs təqlidi, nidalar, ictimai razılaşmalar, jestlər, əmək hıçqırıqları və digər nəzəriyyələr mövcud olub. Bu nəzəriyyələr dillərin inkişafındakı istiqamətləri aydınlaşdırmaq üçün müəyyən əhəmiyyət kəsb edir. Sonda Nəsimi adına Dilçilik İnstitutunun direktoru, akademik Möhsün Nağısoylu, Şükrü Haluk Akalına institut adından təşəkkürünü bildirib. Nərmin Abbaszadə, Ramil Əzizov, Fərid Həşimov, Elim TV.